İsnik yerlə ötürmə gəlməkdən çalsın Tələmirov. Muradov çöndü qapı zərbə vurdu, amma top müdafiəçidən geri qayıdı. Aha, burada əllə oyun. Qozuların olması da mənim qədər təbiidir və Rəşad Əhmədovun qərarı. Maytora, axmağa gedir Rəşad Əhmədov, dəli Maytora baxacaq indi. Çünki etiqə tərtir, baxırıq bir daha təkərə, burada əllə oyun əlbəttə ki, açıqa nəzərə çarpır. Və Rəşad Əhmədov. Maytora baxdıqdan sonra penalti rəftəsi göstərir. Penalti rəftəsi göstərir. Əllə oyun var idi. Bunu biz də gördük. Hilton Turabova sarı vərəqə bir qədər əvvəlki epizoda görə əllə oynadığına görə və Turan Tozun qapısından penalti təyin olunur. Hakim Eftir səslənir. İsnik topun arxasındadır. Qapıya doğru zərbə və hesab açılır. Qəbələ hesab açır 1-0. Qəbələ Tozda, Turan Tozla maçda öndədir. 50 oyun idi, 50 demişdi top Hilton Turabova.